Fövqəladə Hallar, Daxili İşlər və Səhiyyə Nazirliklərinin birgə məlumatına əsasən yanğın martın 2-sində saat 06:10-da 5 korpusdan ibarət Respublika Narkoloji Mərkəzinin bir korpusunda baş verib. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin canlı qüvvəsi, texnikası, Səhiyyə Nazirliyinin təcili tibbi yardım xidmətləri cəlb edilib. Ərazinin mühafizəsi və xilas edicilərin maniyyəsiz fəaliyyəti Daxili İşlər Nazirliyinin əlahiddə çevik polis alayının və Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən təmin olunub. Operativ sürətdə həyata keçirilən tədbirlərlə korpusda olan 55 nəfərdən 30-u xilas edilib. Onlardan 3-ü Səhiyyə Nazirliyinin Respublika Toksikologiya Mərkəzinə yerləşdirilib. Yanğın saat 08:30-da söndürülüb. Hadisə yerinin müayinəsi zamanı 25 nəfərin meyit aşkar edilib. Fakt üzrə Baş Prokurorluq tərəfindən dərhal cinayət işi başlanılıb, həmçinin Baş Prokurorluğun, Daxili İşlər və Fövqəladə Hallar Nazirliklərinin təcrübəli əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu yaradılıb. İlkin araşdırmaların nəticələrinə görə yanğın binanın elektrik şəbəkəsində yaranan nasazlıq səbəbindən baş verib. Dövlətimizin başçısı hadisənin nəticələrinin tez bir zamanda aradan qaldırılması və hadisənin səbəblərinin araşdırılması ilə bağlı təxirə salınmaz tədbirlərin görülməsi ilə əlaqədar müvafiq tapşırıqlarını verdi. Prezident İlham Əliyev Bakı Şəhər İcra Hakimiyyətinin başçısına və Səhiyyə Nazirinə həlak olanların ailə üzvlərinə köməklik göstərilməsi və zərər çəkənlərə təcili olaraq lazımı tibbi yardım edilməsi ilə bağlı göstərişlər verdi. Həyata keçirilən tədbirlər ölkə prezidentinin şəxsi nəzarətindədir.